Bu ərazi bax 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 belə alınıb, bax bura setkalanıb, belə düz odur bax oraya kimi. O tərəf Qasımlıdır. Bax burada da belə bax koluşkalar var, vurulubdur. Düz meşənin ayağına kimi. Bu yerlər bütün hamısını alıbdır bu adam. Marneoli Munisipalitetinin Ulaşlı kəndinin sakinləri Babakər ərazisində yerləşən otaracaq sahələrinin satılmasına etiraz edirlər. Kənddə yaşayan təqribən 250-300 ailə otaracaqsız qalıb. Sakinlərin sözlərinə görə onların məlumatı olmadan torpaq sahələri satılıb. Eləcə də kənd əhalisinin içməli su götürdüyü bulağın borusu həmin ərazidən keçir və sakinlər qeyd edirlər ki, hər torpaq əkiləndə əhali içməli su götürmək üçün digər kəndlərə getməli olur. Sakinlər problemlə bağlı kənd müvəkkili Rövşən İsmail və müraciət etsələr də heç bir nəticə olmayıb. Bizim problemimiz çoxdandır. Məsələn, Babakər torpağımız, otaracaqlarımız bütün satılıb, alıblar, aqrarden eliblər hər yerini. Məsələn, malımızı, atımızı otarmağa yerimiz yoxdur. Heç yolumuz da yoxdur. Məsələn, bulağımızı qırılla gedib düzəltməyə heç ona yolumuz yoxdur ki, gedək. Məsələn, bir heyvanımız var, malımız var, gedirik qatarıyla. Məsələn, oranın qarolu vardı, mənə qoymadılar, məsələn, getdim. Belədir ki, torpaqlarımız satılıb, alınıbdır. Yəni, bizə yol da vermiblər. Bu kəndin bir metrə oturacaq sahəsi yoxdur. Məlumatımız yoxdur, yəni, o hadisə nətər oldu. Kimsə onu satıbdır, o adam gəlsin, görək, kimdir, niyə satıbdır o torpağı? Kəndin elin xəbərsizliyindən o torpaq satılıbdır. Gərək onda biz mal qaramızı bütün hamısını sataq, ya da ki, buradan köçək gedək, öz gələcimiz yoxdur, bə nə qayraq ki? Müraciət kim eləyək, sesavitə deyirik, sesavit deyir, mən bilmirəm, işim yoxdur. Əkilif, aqrajiniyalı, bizim buradan əslində kəndə içməli su gedir. İçməli suumuz buradan gedir. Ona görə də aqrajiniyalı, burada içməli su ərzində çətinlik çəkirik. Traktoru salıyırlar, qırırlar, kənddə susuz qalır. İçməli su, onu da düzəltmirlər. Yəni, kəndin cəmatı gəlib düzəldər. O da il ərzində hesablayın, gör nə qədər əkin abrabot qorulur. Kənddə də su yoxdur. Nə qədər abrabot qorulur, nə qədər traktor salır, ildə neçə dəfə bu su qırılır. O kənddə də su yoxdur, cəmatı qalır belə. 2013-dən biz su üzmə həsrət idik. Aşağı caladan içirdik su. Kənddə xəstəlik doldu. Doktorlara da düşüldü. Dədə-baba suyumuzdur. Yəni, dədələrimiz, babalarımız gözümüzü açandan bu sudur. Sudan istifadə eləmişik, gözümüzü açandan da bu su içilir. İndi bax, bu turbanın açıqdadır. Görür, bu əkiləndə bu liboy traktorun kötanı qırmalıdır. 100%-lə, bunu istəyirsən, ağrıysan qayır. O yerindən qırıb kəndə də su olmur. Kənd müvəkkili isə bildirir ki, torpaq sahələrini kimin aldığı haqda məlumatı yoxdur. O qeyd etdi ki, problem haqda məlumatı olsa da, yerlilər tələb etmədiyi üçün yerli hakimiyyətə bu haqda müraciət etməyib. Bu, əhali problemi haqqında şəxsi olaraq heç vaxt müraciət olunmuyubdur. Elə belə söz söhbətlər gedir ki, bax belə. O şəxs kompetensialdir da, o mənə kim dər ki, dəqiq kimin adın. Onu yalnız, sadəcə o. Publikin reyestrdən örgənmək olar. O da sakitçilik olan yerdə yerdə hakimiyyətə nə haqda müraciət eləsən ki? Elə bir problem yox idi, sakitçilik idi. O halın tələbindən sonra yaqın ki, ahali ilə onlarla diyaloqa girərik. O kim vəladiyyət eləyir, o şəxs kimin adınadır. Yaqın ki, diyaloqa girib ortaq məxrəcə gəlinir. Çəkiliş qrupumuz torpaq sahələrinin kimə məxsus olduğunu araşdırdı. Məlum oldu ki, bu ərazi səhmdar cəmiyyət Greenland-ın rəhbərinə aiddir. Onun mavini Tamas Şutkereşvili bildirdi ki, torpaq sahəsini qanuni şəkildə alıblar və buna dair rəsmi sənədləri var. Hər şey rəsmi şəkildə əldə edilib. Biz dövlətdən heç nə almamışıq. Bizə qədər torpağı alan fiziki şəxsdən almışıq. İçməli su borusu oradan keçir. Ancaq bu, biz torpaq sahəsini alanda xəritədə göstərilməmişdi. Suvarma sistemlərini təmir edəndə boru xarab oldu. Sonra təmir etdik və su artıq gəlir. Kənd əhalisi mənim yanıma gəlmişdi. Danışdıq və dedim ki, bir neçə nəfər birləşək və bu borunu yaxşı düzəldək. Texnikamız da var. Boru üzərdən keçir, onu dərinə salmaq lazımdır ki, xarab olmasın. Ulaşlı sakinləri 2012-ci ildən otaracaq sahələrindən istifadə edə bilmirlər. Sakinlər torpaq sahələrini qaytarmaq üçün hər növ hüquqi yola müraciət edəcəklərini qeyd edirlər.